Bugün Azərbaycanın milli qəhrəmanı 1-ci Qarabağ müharibəsi şəhidi Natiq Qasımovun doğum günüdür. Natiq Qasımov 2 yanvar 1971-ci ildə Gədəbəy rayonunun Kiçik Qaramurad kəndində anadan olub. 12 mart 1992-ci ildə Xocalı rayonu istiqamətində gedən döyüşdə Ermənistan hərbçiləri tərəfindən əsir götürüb. Onun sonraki taleyi barədə dəqiq məlumatlar olmasa da, erməni terrorçuları tərəfindən amansızlıqla qətlə yetirildiyi bildirilir. Natiq Qasımov Xocalı rayon Pirlər kəndi yaxınlığında yüksəklikdə yerləşən Alban kilsəsindəki mövqedə 5 gün tək başına erməni terrorçularına müqavimət göstərərək yüksəkliyi onlara verməyib. Gülləsi bitdikdən sonra əsir düşən Natiqin qəhrəmanlığı sonradan xarici jurnalistlər tərəfindən işıqlandırılıb və onun barəsində filmlər çəkilib. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin 2024-cü ilin iyunun 2-sində imzaladığı sərəncamla Natiq Qasımova milli qəhrəman adı verilib.